Selam aziz iştirakçılarım. Bugün sizi YouTube kanalımda yine gördüğümü göre şadım. Her biriniz ben YouTube kanalıma hoş gelmişsiniz. Bugün sizlerle birlikte tam adetler öğrenecek. Bakalım tam adetlere. Bugün tam adetler hakkında danışacağım size. İlk növbede tam adetler. Natural adetler, onlara eksi olan adetler ve sıfır birlikte tam adetler adlanır. Yani natural adetler, 1, 2, 3, 4, 5, eksi olan adetler mənfi 1, mənfi 2, sıfırla birlikte tam adet adlanır. Tam adetler çoxluğu Latin arifbasında Z tarifi ile işare olunur. Böyük Z tarifini tam adetlerin cəmi, hasili ve farkı tam adetler olur. Ama böləndə, yəni nisbəti tam ədəd ola da bilər, olmaya da bilər. Bunu misallar vasitəsilə sizə göstərərəm. İndi baxırıq misallara. Demək, A'yı götürək mənfi 1, B'yi isə 2 götürsək, tam ədədlərin cəmini tapanda olur. A üstə gəl B, mənfi 1 üstə gəl 2, bərabərdir 1. Əgər bunun fərqini tapsa, olur mənfi 1 çıx 2 bərabərdir mənfi 3. Gördüyünüz kimi mənfi 3 də tam ədəddir, 1 də tam ədəddir. Demək cəmlə fərq həmişə tam ədəddir. Tam ədədlərin cəmi və fərqi həmişə tam ədəd olur. İndi baxaq vurulanda. Vurulanda da mənfi 1 vur 2 bərabərdir mənfi 2. Yenə də tam ədəd olur. Bölünəndə isə, yəni nisbəti gördüyümüz kimi 0,5, mənfi 0,5 alınıb. Bu isə tam ədəd deyil. Aralıqdakı tam ədədlərin sayının tapılması. Yəni, məsələn, bir A ədəd ilə B ədədi arasındakı tam ədədlərin sayının tapılması. Buna əsasən 3 dənə qaydamız var. Əgər A ədədi natural ədəddən kiçik olarsa, B ədədi natural ədəddən böyük olarsa, bu zaman N bərabərdir. B çıxılsın A, çıx 1. Düsturundan istifadə edəcək. Əgər A ədədi natural ədədə bərabərdirsə, həm də ondan kiçikdirsə, natural ədəddə B ədədindən kiçikdirsə, onda N bərabərdir B çıxılsın A olacaq. Əgər A ədədi natural ədədən kiçik və bərabər olarsa, natural ədəddə B ədədən kiçik və bərabər olsa, natural ədəd bərabər, N bərabər olacaq, B çıxılsın A plus 1-ə. İndi isə bunu misallar şəkildə sizə göstərəcəm. Özünüzdə başa düşəcəksiniz. Misallara gəldik. İlk növbədə verib mənfi 120 ilə 80 arasındakı tam ədədlərin sayını tapaq. İlk növbədə bizim bir düsturumuz vardı. Demək, əgər A ədədi N ədədindən kiçik olarsa. Yəni, mənfi 120 natural ədəddən kiçikdir. Yəni, 1-dən kiçikdir. Çünki mənfi ədəddir. B ədədi natural ədəddən böyük olarsa. Yəni, 1-dən böyükdür 80. Düzdür. Demək, N bərabər nə olacaq? B çıxılsın, A çıx 1 olacaq. Bu da düsturumuz. Demək, biz də 80-dən, yəni B ədədi 80-dir. Çıxacaq, A ədədi də olacaq, mənfi 120. Çıx, mötərizədə mənfi 120, çıx 1. Bərabərdə 199 eləyir, daha doğrusu. İncə baxırıq, 30 x-dən kiçik və bərabərdir. X-ə kiçik və bərabərdir. X-dən kiçik həm də bərabərdir. Amma X-ə 64-dən kiçikdir. Belə bir ədəd verilir və burada bizim yadımıza gəlir ki, A ədədi N-dən kiçik və yaxud bərabər olarsa, B ədədi N-dən böyük olarsa, bu zaman düsturumuz belə olacaq. N bərabərdir, B çıxsın A. Burada da bizim B ədədimiz 64, A ədədimiz 30-dur. 64-dən 30-u çıxacaq, bərabərdir 34. Sonra bizə bir aralıq daha verir. Mənfi 18 və 30 aralıq. Mənfi 18 A ədədi, 30 B ədədidir burada. Bizim yadımıza belə bir düstur gəlir. A, əgər N-dən kiçik olarsa və yaxud bərabər olarsa, B də N-dən böyük və bərabər olarsa, o zaman N bərabərdir olacaq. B çıxılsın A plus 1. B çıxılsın A. B 30-dür. Çıx, biz mənfi 18-i çıxacaq ona. Orada da olur. Burada olur 30 çıx, mənfi 18, 48 olur. Üstə gəl 1, bərabərdir 49. Bu da misallarımız. Və bitdi. Sağ olun, salamat qalın.